Bəhri mühitlərin dəryası məndə. Firon tək döşətən meydana gəlsin Şüeybi Musanın əsası məndə. Açıb eşqin kitabına baxıram, şirin canı eşq oduna yaxıram. Qızıl gülün qarşısında oxuram, şeydai bülbülün havası məndə. Özüm bir mərəzəm, misali qulunç, hər kimi tutarsam eylərəm gülünç. Altımda düldüldür belimdə qılınç var, ismi əzamın duası məndə. Ustayam, dəlləgəm, usta Salmanam, nə bəyəm, nə xanam, nə Süleymanam. Təbibəm, cərraham, həkim, loğmanam, neçə xəstələrin şəfası məndə. Mən molla cümayam, dərya, ümmanam, coşaram, daşaram, habulanmaram. Həyatsız insanlar heç tanmaram, həyalı insanın həyası məndə. Buyur davru. Mən də öz növbəmdə fürsətdən istifadə edəm. Yəni, mən bu sənətkara cavab qaytarmayacağım, çünki bu mənim qonşumdur. Gözəl Gülüstanı görmək istəyən, mənim vətənimi elə buyursun, Laləyə Nərgizə şehirlər deyən, təbrik mənə Öşəyə Gülə buyursun. Əlin zəhməti ilə binalar dikən, mərd olub ellərin qəhrini çəkən, şadlıq, sevinç, xoş gəlibsən bizə sən, kim sevirsə şirin dilə buyursun. İncimeyin bir sözüm var dağlara, insanlara hem dermandı hem çare. Koyun, kuzu düzülüp bir yollara, ceyran cüyür çamanzara buyursun. Meharram, ünvanın yazıldı haktan. Temiz eller, koy danışsın can hacan. İşgüzar milleti olan bu haktan tapacak derde çare buyursun.